Qış ayının ən əsas problemlərindən biri də məhz dəm qazından zəhərlənmədir ki, insanlar bundan əziyyət çəkirlər və elə son məlumatlara görə elə yəni tək bir gün ərzində artıq bir neçə dənə bu cür hadisə qeydə alınıb ki, dəm qazından zəhərlənmə faktı qeydə alınıb. Eyni zamanda Gəncədə də bir ailənin 5 üzvü dəm qazından zəhərlənib və bu cür hallar baş verdiyi anda insanların orqanizmində nə baş verir və necə qoruna bilərik? İlkin təhlükəsizlik tədbirləri nədən ibarətdir? Bununla bağlı detalları hazırda qonağım Səhiyyə Nazirliyinin mütəxəssis eksperti Zakir Quliyevdən əldə edəcəyik. Xoş gördük, Zakir bəy. Buyurun, suallarımıza cavabı sizdən eşidək. Qış aylarının ən çox aktual mövzularından biri də dəm qazı zəhərlənmələridir ki, dəm qazı zəhərlənmələri niyə təhlükəlidir? İnsan çünki bunu hiss etmir, qoxusu olmadığına görə insan bunu bir növ artıq hiss etmədən zəhərlənir və ani ürək ölümləri, ani beyin ölümləri burada tez-tez müşahidə olunur. Dəm qazı zəhərlənməsi zamanı bədəndə nə baş verir? Buradakı dəm qazı dediyimiz şey əslində tibbi adı ilə karbon monoksid. Karbon monoksid qana daxil olaraq, normada bizim qanımızda hemoqlobinlər var. Hemoqlobin nə edir? Oksijeni toxumalara verir. Bu zaman bizim dediyimiz karbon monoksid gəlir hemoqlobinin yerinə oksijenlə birləşir. Hemoqlobin toxumalara oksijeni çox rahat verməsinə baxmayaraq, karbon monoksid isə oksijeni özündə tutub saxlayır. Yəni bir növ toxumalar, orqanlarımız oksijensiz qalır. Bədəndə oksijen görünür kimi olmasına baxmayaraq, hüceyrələr bundan oksijen qəbul edə bilmirlər və oksijen vacib olan orqanlarımızda isə zədələnmələr baş verir. Nədir bunlar? Beyin, ürək, əsas zədələnən orqanlarımız bunlardır və bu xəstələrdə ən çox da sürətli təsir altına düşən beyindir. Beyin oksijensiz qaldığı anda artıq ciddi şəkildə problemlər ortaya çıxır. Beyin oksijensiz hipoksik ensefalopatiya yaranır, ürəkdə ciddi işemiyalar yaranır və xəstələrdə ani ölüm halları baş verir. Bu zaman nə etmək lazımdır? Birinci növbədə əgər dəm qazı zəhərlənməsi şübhəsi olan insanlar bir məna olaraq oksijenlə təmin olunmalıdır. Yüksək dərəcədə oksijenlə təmin olunmalıdır. Zəhər olduğu mühitdən təmiz havaya mütləq çıxarılmalıdır vətəndaş xəsarət almış və təcili olaraq ona əgər yaxındadırsa oksigen dəstəyi verilməlidir. Yoxsa mütləq şəkildə təcili tibbi yardıma müraciət olunaraq xəstəxanaya qaldırılmalıdır. Amma yenə dediyimiz kimi dəm qazı zəhərlənmələri qış aylarında çox tez-tez müşahidə olunur və öldürücülüyü həddindən artıq çoxdur. Ona görə insanlar evlərində mütləq şəkildə sobaları istifadə edərkən və yaxud da digər istici avadanlıqları istifadə edərkən bunlara mütləq nəzarət olunmalıdır və daimi olaraq da onlar yoxlanışdan keçirilməlidir. Təşəkkür edirəm informasiyaları bizlə paylaşdığınız üçün. Təbii ki, qış fəslində havalar soyuqdur və bu baxımdan da insanlar müxtəlif qızdırıcı vasitələrdən istifadə edirlər ki, həmin vasitələrin də sazlıq vəziyyəti yerində olmadığı təqdirdə bu təhlükəsizlik baxımından risk yaradır və elə bu da insanların səhhətində nasazlığa səbəb ola bilər. Təbii ki, qoxusuzdur, eyni zamanda rəngsizdir. İnsanlar bunu ayırd etməkdə bir qədər çətinlik çəkirlər, amma yəni elə bu cür halların baş verməməsi üçün də mütləq şəkildə elə ən başdan yəni texnikaların sazlıq vəziyyətini yoxlayıb yerində olub olmadığından əmin olmaq lazımdır. Çatdıra biləcəyimiz informasiyalar isə bu qədərdir. Söz yenidən sizdədir.